Haftan Analitik İnformasiya Proqramı devam ediyor. Hörmətli tamaşaçılar, ikinci hissəsiyle paytaxtın avtobus problemindən danışacağıq. Niyə hələ də paytaxtın avtobus problemi özünün tamamilə həllini tapmır? Bəli, bu həftə 551 saylı avtobusun qəzaya uğraması nəticəsində hansı ki sürücü idarə etməni itirmişdi, 10 nəfər sürücünün özü də daxil olmaqla 10 nəfər xəsarət aldı. Və əməkdaşımız Rəşad Vəkiloğlu mövzuya toxunaraq mövzunu ətraflaşdırır. Hər il avtobus qəzalarında ehtiyatsızlığın və yaxud da illərlə istismar müddətini başa vurmuş nəqliyyat vasitələrinin sərnişin daşımada fəaliyyət göstərmələrinə görə elə çox vaxt da təəssüflər olsun ki, zərər görənlər elə həmin avtobusların sərnişinləri olurlar. Elə bu həftə avtovağzaldan Abşeron Atyal qəsəbəsində işləyən 551 saylı avtobusda sürücünün idarə etməni itirməsi qəzaya səbəb oldu və sürücü özü də daxil olmaqla 9 sərnişin xəsarət aldı. Yenə də sərnişinlə dolu avtobusda ağır yol nəqliyyat hadisəsi baş vermiş. Qəza zamanı sərnişinlərin və hadisə şahidlərinin verdiyi məlumata görə avtobus hərəkətdə olduğu zaman sürücü idarə etməni itirdikdən sonra qarşısında dayanmış ağır tonnajlı yük maşınına çırpılıb. Ancaq bəzi iddialara görə avtobusun əhliyyət sistemində yaranmış nasazlığa görə bu qəza qaçılmaz olub. Xoşbəxtlikdən bu qəza zamanı ağır xəsarət alan olmasa da ancaq bəs kim deyə bilər ki, hər gün onlarla yüzlərlə həyat təhlükə atılan sərnişinlər paytaxtın kənd və qəsəbələrinə işləyən belə yararsız avtobuslarda bu kimi qəza və hadisələrlə qarşılaşmayacaqlar. Daşıyıcı şirkətin nümayəndəsi hadisənin baş verməsinə səbəb kimi sürücünün qəfil idarə etməni itirməsini əsas gətirərək, deyir ki, istismarda olan 551 saylı avtobusların hər gün texniki baxışdan keçdikdən sonra xəttə buraxılmasına icazə verilir. Ona görə də qəzaya əhliyyət sistemində yaranmış nasazlığın səbəb olması iddiaları əsasızdır. Hər gün səhər-səhər həkim gəlib buradan bir-bir müayənədən keçirdir şoförlərin hamısını. Bir-bir hamısını yoxlayır sonra bura. Əlində aparatı, izadı, hamısını yoxlayır. Həmən sürücü keçmiş həmən gün müayənə. Hə, hamını yoxlayır. Bir də hər axşam da bizim bu maşınlar qarajda üstə tərəfindən yoxlanılır hamısı. Qəzanın baş verməsi səbəb? Deməli, sürücü idarə etməni itirib. Artıq daşıyıcı şirkətə Dövlət Avtomobil Nəqliyyat Xidməti tərəfindən ciddi xəbərdarlıq da olunub. Dövlət Avtomobil Nəqliyyat Xidmətindən bizə göstəriş verir. Biz də bu marşrutları təzələmək istəyirik. Sürücünün məsuliyyətsizliyi, sürücünün yol verdiyi qəza qayda pozuntusu onu qanun qarşısında, hüquq mühafizə orqanlarının qarşısında, eyni zamanda şirkət qarşısında öhdəlikli və məsuliyyətli edir. Bunun qarşısında hüquqi qarşılığını alacaq. Ancaq Dövlət Avtomobil Nəqliyyat Xidmətinin qarşısında birbaşa məsuliyyəti və öhdəliyi daşıyan daşıyıcı şirkətinin özüdür və əgər bu cür xəbərdarlıqlar, əgər bu cür hallar bir daha təkrarlanarsa xəbərdarlığa əməl edilməzsə, o zaman təbii ki, daşıyıcı şirkət xəttdən çıxarılacaq. Nəzərinizə çatdırım ki, 551 saylı marşrut xətti ilə bağlı ilk belə bir hadisədir. O yüzden biz ağır şəkildə xəbərdarlıq edərək xəttdən çıxartmadıq hələ ki daşıyıcı şirkət, amma çox ciddi xəbərdarlıq olundu. Dövlət Avtomobil Nəqliyyat Xidmətinin şöbə müdiri Nurid Allah Yarova deyir ki, xidmətin balansında olan daşıyıcı şirkətlərə dəfələrlə yazılı xəbərdarlıq olunub, şifahi şəkildə görüş keçirilərək avtonəqliyyat vasitələrinin vəziyyəti ilə bağlı xəbərdarlıq edilib. Nurid Allah Yarovanın sözlərinə görə avtovağzaldan Bakının Sulutəpə, Masazır, Qobu və bir neçə kənd və qəsəbələrinə, eləcə də Xırdalan və Sumqayıt şəhərinə sərnişin daşıyan əksər nəqliyyat vasitələrinin istifadə müddəti yaş həddi 10 ildən yuxarı olan avtobuslardır. Odur ki, bu ərazilərdə fəaliyyət göstərən marşrut avtobusların tez bir zamanda yenilənməsi qaçılmazdır. Nə vaxt tibbi müayinədən keçmiş axırıncı dəfə? Bir 3 ay olar. 3 ay öncə tibbi müayinədən keçir. Bəli, bəli. Hər gün keçməlisiniz. Rəhbəriniz təzələmək, yeniləmək fikirləşmir bu avtobuslar? Vallahi mən onunla o barədə söhbət eləməmişəm. Səhər-səhər yoxlanışdan, baxışdan keçməlidir avtobus əsasən. Rahatdır. Məsəl üçün tormuz verəndə qabağa gedirik. Çoxdan içi toz olur, bütün hamısı dolur nəfəsimizə. Başımıza qoyduğumuz əsas hədəf növbəti 5 il ərzində 10 ildən aşağı salmaqdır. Söhbət avtobusların yaş həddindən gedir, orta yaş həddindən gedir. Təbii ki, 77% çox böyük bir rəqəmdir və birdən-birə bütün avtobuslarda daşıyıcıların önündə birdən-birə belə tələbi qoymaq ki, hamısı bir ilin içərisində dəyişilməlidir. Bu həm də sərnişin daşımada böyük xaos yarada bilər, ancaq bu onu məsuliyyətdən nə bizi, nə təbii ki daşıyıcı şirkəti azad etmir. Məlumat üçün bildirək ki, ölkə üzrə istifadədə olan avtobusların 77%-nin artıq illərdir ki, istismar müddəti başa çatmasına baxmayaraq, hələ də sərnişinlər belə təhlükə mənbəyi olan avtobuslardan istifadə etməyə məcburdular. Rəşad Vəkiloğlu, Bəhruz Abbasov, xüsusi olaraq hər həftə üçün.